Sovet hakimiyyəti qurulduqdan sonra kəndin tarixində yeni dövr başlayır. Kənd sakinlərinin dediyinə görə Sovet hakimiyyətinin ilk illərində kənd Sərvan Sovetliyi və Sərkar Sovetliyi adlanaraq iki yerə bölünürdü. Lakin 1931-ci ildə kənddə kollektiv təsərrüfat yaranır və Sovetliklə birləşərək vahid kənd olur. Sərkar həmin dövrdə çox inkişaf etmiş kəndlərdən birinə çevrilir. Bunu sübut edən faktlardan biri də hələ müharibədən öncə kəndin elektriklə təchiz olunmasıdır. 1930-cu illərdə bir çox yerlərdə elektrik enerjisi olmasa da 1937-ci ildə Sərkarda mazutla çalışaraq kənd ərazisinin bir hissəsini işıqla təmin edən işıq elektrik stansiyası qurulur. Onun qurulmasında müharibədən öncə kəndə rəhbərlik edən Usub Məmmədov adlı şəxsin böyüməyi olmuşdur. Yaşlı insanların sözlərinə görə stansiyada Almaniyadan gətirilmiş keyfiyyətli texniki avadanlıqlardan geniş istifadə edilirdi. Hazırda həmin binada əhaliyə tibbi xidmət göstərən həkim ambulatoriyası fəaliyyət göstərir. Sovet hökuməti qurulanda bu kənddə iki sovetli yolu, Sarvan Sovetliyi, bir də Sərkar Sovetliyi. Sarvan Sovetliyi Məşəd Səmədin evində yaranıb, Sərkar Sovetliyi də bu arxadakı binada yaranıbdır. 1931-ci ildə kollektivləşmə zamanı bu iki para kənd Sovetliyi birləşərək vahid bir Sərkar kəndi adında Sovetlik yaranıbdır. Ümumiyyətlə 30-cu illərin ortasında İnkişaf nöqteyi nəzərindən Sərkar kəndi hər vaxt seçilmişdir. Belə ki, həmin vaxtlarda kəndin elektrik stansiyası işə düşmüş, Yermalay adında bir kişi var idi, o işə saldı, o da yandırladı. Sərkar kəndinin tarixi iki hissəyə bölmək olar. İnqilabdan əvvəlki hissəsi və inqilabdan sonraki hissəsi. İnqilabdan əvvəlki hissəsi sadə aqrar kənd olmaqla əkinçilik, maldarlıqla məşğul olublar. Müsəlman dünyasında olduğu kimi Sərkar kəndində də eyni zamanda məscid olub. Və bu məsciddə də insanların oxuması üçün, bilgilənməsi üçün 2-ci sinifə kimi uşaqları verirlərmiş, ora oxudurlarmış. Lakin Azərbaycanda inqilab olandan sonra bu məsələlərə diqqət yayınıb. Həmin illərdə kənddə təhsilə, təlim tərbiyəyə xüsusi önəm verilir. 1936-cı ildə pərakəndə şəkildə ayrı-ayrı binalarda fəaliyyət göstərən Sərkar məktəbinə yeni bina tikilir. Müharibədən sonra yeni məktəb otaqlarına tələbat yarandığından 1953-cü ildə məktəb binasına yeni korpus əlavə olunur. Sərkar kənd orta məktəbi, mən bunun təxminən 80 illiyini keçirməsinə əlaqədar olaraq böyük bir proşura bıraxdıq. Onda mən Gəncə şəhərinin arxivini, Göygölün arxivini axtardıq. 28-ci ilə qədər Sərkar məktəbi Gəncəyə baxıb. 28-dən qabaq isə görün bu ərazisində olubdur. Yəni o əraziyə baxdı. İlk məktəb binası kiçik komalarda olmağına baxmayaraq Sərkarda Qara Kazım deyilən bir nəfər öz evini məktəbə verir. İlk məktəb orada başlayır. 36-cı ilə qədər kiçik binalar olub. Çiğ kərpiçdən, nə bilim nədən, məktəbin həyətində onu kimsə görübdür. Bu ağsaqqallardan da görən var. Nəhayət 1936-cı ildə məktəbin balaca kiçik korpusun bərüst hissəsi 36-cı ildə tikilib, 53-cü ildə ikinci korpus tikilib, orada iki korpus idi, böyür-böyürə tikik. Və nəhayət 1968-ci ildə Sərkar kənd orta məktəbinin o 5 şəkilli korpusu istifadəyə verilib. Ümumiyyətlə, Sərkar məktəbi hər zaman öz nailiyyətləri ilə rayonun digər məktəblərindən xüsusi olaraq fərqlənir. Zaman-zaman məktəbdə yüksək savada malik bir sıra müəllimlər çalışmışlar. Tanınmış müəllimlər arasında xalq artisti Şuşa gözəli Barat Şəkinzqaya da var. O, ötən əsrin 30-cu illərində Sərkar məktəbinə təyinat alıb, burada il yarım dərs demişdir. Lakin sonra aktrisalıq fəaliyyətinə başlayan Barat Şəkinzqaya müəllimlik peşəsindən uzaqlaşmışdır. Müəllimlərlə yanaşı məktəb həm də öz məzunları ilə fəxr edə bilər.
Sərkər məktəbinin məzunları Respublikanın, eləcə də keçmiş ittifaqın nüfuzlu ali məktəblərində təhsil almışlar. Onlar arasında alimlər, peşəkar mühəndislər, həkimlər və öz peşə sahələrində qabaqcıl olmuş onlarla ziyalı insanlar yetişmişdir. Bu da əlbəttə ki, o dövrdəki fədakar müəllimlərin əməyinin nəticəsidir. İllər keçsə də məktəbin savadlı, qayğıkeş müəllimləri unudulmur. Hörmət və ehtiramla yad edilir. Məktəbimiz də kəndimizin özü kimi çox qədimi bir tarixə malikdir. Gəncəbasar ərazisində iki dənə tam orta məktəb olub o illərdə. Biri Nəbi Ağalı, hansı ki indi Samux rayonu sayılır, adlanır. Orada və biri də Sərkər kəndində olmuşdur. Sərkər Ümumi Təhsil Orta Məktəbini başa vurmuşam. Orada bizim gözəl müəllimlərimiz, yaxşı kollektiv var idi. Sərkər Orta Məktəbi ziyaddı. Eləcə də Kolayır, Alıncaldan ora tələbələr, çünki oralarda 8 illik idi. Ancaq bizdə tam orta məktəb 10 illik idi. Bizim o Yusif müəllim, güclü müəllimlərimiz var idi, fizika müəllim, ədəbiyyat müəllimi, Lətif müəllim, Məlahət müəllim, eyni zamanda Bədəlov Lətif, riyaziyyat müəllimi, Mustafa müəllim, Əhbər müəllim, qədim müəllim kimi Sərkarın aparıcı, rol oynayan direktor olub orada. Sərkar Ümumi Təhsil Məktəbi Respublikada açıqlardan məktəblərdən biri olubdur. Bizim məktəbimizdə çox görkəmli müəllimlər olubdur, çox savadlı müəllimlər olubdur. Bu məktəbin nömrəsini qoyan müəllimlər Allah o dünyalarını versin, dünyalarını dəyişiblər, Allah rəhmət eləsin deyirəm. Qabaqçı müəllimlər arasında Ələkbərov Nürəddin müəllim dadını çəkmək lazımdır ki, Ələkbərov Nürəddin müəllim uzun müddət ibtidai sinifdə müəllim işləmişdi. Çox gözəl riyaziyyat müəllimimiz olub, Bədəlov Lətifin adını çəkmək istədim. Mustafayev Mustafa müəllimin, digər başqa müəllimlərimiz də olub, tarix müəllimi İsmail müəllim olub, qədim müəllim olub. Qədim müəllim eyni zamanda bizim məktəbin direktoru adından da biri olub, uzun müddət direktor vəzifəsində çalışıb. Bizim məktəbdə uzun müddət direktor vəzifəsində çalışan Məhərrəm Obanın Əlahət müəllim olub. Uzun müddət məktəbimizdə direktor vəzifəsində çalışan Qulu müəllim olub. Qulu müəllimdən sonra uzun müddət məktəbdə direktor vəzifəsində çalışan Hüseynov Gülağa müəllim olmuşdur. Bu direktorların da fəaliyyəti nəticəsində məktəbimizin nüfuzu həmişə qorunub saxlanılır. Köklü ənənələrə malik Sərkər məktəbi bu gün də sayılıb seçilən məktəblər arasındadır. Məktəbin təcrübəli, savadlı və yüksək peşəkarlığa malik müəllimləri gələcək nəslin yetişməsində əllərindən gələni əsirgəmirlər. Onlar şagirdlərə təhsillə yanaşı, həmişə vətəni sevməyi, ədəb-ərkanlı olmağı, gələcəkdə layiqli bir vətəndaş kimi ölkəmiz üçün faydalı işlər görməyə aşılayırlar. Hal-hazırda bizim məktəbimizdə qabaqçıl müəllimlərimiz yenə də fəaliyyət göstərir. O müəllimlərin demək olar ki, 80%-dən çoxu elə bizim məktəbin məzunlarıdır. Məktəbimizi bitirən şagirdlərimizdir ki, hansı ki onlar öz təhsillərini davam elətdirib və bizim məktəbimizdə hal-hazırda fəaliyyət göstərirlər. İki əməkdar müəllimimiz və iki dənə fəxri ad almış digər başqa müəllimimiz də vardı. Əməkdar müəllimlərimizdən Sırafilova Məfkürə müəllimənin, Əskərova Almaz müəllimənin adını çəkə bilərəm. Və eyni zamanda fəxri ad almış Nəsibova Cəlalət və Rızayeva Afət müəllimin adını çəkə bilərəm ki, çox savadlı müəllimlərdir. Sevindirici haldır ki, artıq kənd məktəbliləri bu biliklərə yeni və müasir binada yerlənirlər. Belə ki, 2020-ci ilin sentyabrında Heydər Əliyev Fondu tərəfindən məktəb üçün yeni bina tikilərək istifadəyə verilir. 3 mərtəbəli binada 40 sinif otağında əlavə fən kabinetləri, laboratoriyalar və idman zalı da var. Təbii ki, belə müasir, gözəl məktəbdə təhsil almaq bütün şagirdlər üçün böyük bir stimul yaradır. Artıq Heydər Əliyev Fondu hesabına Mehriban xanımın köməkliyinlə, burada mən xüsusilə Anar Ələkbərovun və Eşad Bayramovun əməyini qiymətləndirməliyəm. Rayon rəhbərliyinin xüsusi köməkliyinlə Sərkərdə böyük bir analıq olmayan 3 mərtəbəli məktəb binası tikildi. Mən özüm şəxsən Sərkər məktəbi 3 məktəbini görmüşəm. Bir hansı ki, o dediyiniz çiğ kərpişdən tikilmiş məktəbi, o çiğ kərpişdən tikilmiş məktəb biz ibtidai sinif oxumuşuq. Döşəməsi qırmızı kərpişdən idi. Sonra isə o bayaq hansısa yoldaş burada izah elədi, tarixin dedinə vaxt girib, orada oxumuşuq. Həmin məktəbdə
bir otaq yaradılmışdı. Şkaflara bölmüşdülər. Bu kimya laboratoriyasıdır. Bu fizika laboratoriyasıdır. Kimyaya o qədər həvəsim var idi ki, gedirdim o şkafı, hamısını silirdim, təmizləyirdim ki, mən kimya tərəfə gedəcəm. Və kimya dərsində Əkbər müəllim deyirdi. O vaxtı Sərkər kəndinin bir laboratoriyası olan məktəb. İndi mən bugün sevinirəm ki, təzə məktəb qardaşlarımız Səhmas müəllim, Şəmistan müəllim və yuxarıdan kim təşkilatlar kömək edibsə, onlar hamısını Allah canı sağlığı versin. İndi həmin məktəbin ayrı-ayrı kabinetləri var. Fizika kabineti, kimya kabineti, biologiya kabineti, qəşəng zalı, hamısı. Yeni binanın diqqət çəkən məqamlarından biri də həyətdə Sərkər kənd şəhidlərinin xatirəsinə həsr olunmuş abidənin qoyulmasıdır. Məhz bu abidənin məktəb həyətində olması şəhidlərimizin ruhuna sayğı ilə yanaşı, həm də gələcəkdə öz əməlləri ilə vətəninə sözün əsl mənasında xidmət edəcək vətənpərvər nəslin yetişməsi yolunda müstəsna rol oynayır.